Xəbər verdiyimiz kimi gənc müğənni Zeynəb Həsənidə xərçəng xəstəliyi aşkarlanıb. Onun Türkiyədə xəstəxanaların birində əməliyyat olunduğu bildirilir. Xəstəxanadan əldə etdiyimiz son məlumata görə əməliyyatdan sonra müğənni özünü normal hiss edir. Əməliyyat uğurla keçdi. Zeynəb Həsəninin səhhəti hazırda stabildir. Özünü yaxşı hiss edir. Müayinə və müalicələr davam etdirilir deyə məlumatda qeyd olunub. Biz də kanalımız adından Zeynəb Həsəniyə Allahdan acil şəfa və səbr arzulayırıq.